Əleyhisselam buyurur ki, birinci o dostdur ki, mən həyatda və öləndən də sonra həmişə səninlə olacağam. Elə bir dost var ki, deyir ki, mən həyatda da öləndən də sonra səninlə bir yerdə olacağam. O insanın yaxşı əməlidir. Həzrəti Əleyhisselam belə bu dostların mənəvi tərəflərini belə izah eləyir. Yəni, səninlə həm həyatda və öləndən də sonra daim həmişə səninlə bir yerdə olduğunu qeyd eləyən Əleyhisselam buyurur ki, o əməldir. Yəni, insan bu dünyada etdiyi əməlini elə ki, tamam qəbrə qoyuldu, əl-əldən üzüldü, dostlardan, ailədən, mal, mülk, bütün bu gözəlliklər, müvəqqəti, maddi, nisbi gözəlliklərdən insan uzaq olandan sonra artıq yeni bir həyat açılacaq o aləmdə, yəni qəbirdə. O zamanda insanın qəbrini işıqlı eləyən, insanı zinətləndirən onun əməlidir. Əleyhisselam belə bir mənəvi dosta dəyər verir. İkinci, o dost ki, deyər, mən qəbrə qədər səninləm. Mən qəbrə qədər səninləm. Kimdir o? O bizim övladlarımızdır ki, elə ki, qəbrə qoydular, qəbrin kənarında səndən ayrılar və səni buraxıb tərk edib gidəcək. Bu bizim övladlarımızdır. Yəni, o qəbrə qədər ancaq səninlə ola bilər. Üçüncü, o dostdur ki, deyər, mən ölənə qədər də səninlə olacam. Ölənə qədər səninləm. O kimdir? O, mənəvi tərəfdən Əleyhisselam xırdalır, təhlil eləyir, o sənin mal və sərvətindir. O öləndən sonra, həmin şəxs öləndən sonra onun var dövləti miras olaraq başqalarına veriləcək.